Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlər. Sürət qrupunun uşaqlar proqramını sizə təqdim edirəm. İnşallah mart ayının 15-dən sonra biz fəaliyyətə başlayacağıq. Həm əyani, həm onlayn formatda. Uşaqlar, bu proqram əsasən gündəlik nə edim, nə tər eləyim, nə tər hazırlaşım deyən uşaqlar üçündür. Uşaqlar, deməli hər bir şey, hər hansı tarixdə nə eləyəcəyiniz bax bu proqramda yazılıb. Deməli, ümumi kimyadan başlayasınız. İnşallah 18 martda kimyanı ilk anlayışlar. Bu belə yəni intensiv davam eləyəcək. Bölmə bitəndən sonra bölmənin qəbuldur, modeldir, quizləridir, seçmə suallarıdır, nə oldu da işləyərsiniz. Bax belə intensiv bir şəkildə hazırlıqlar davam eləyəcək. Ondan sonra ümumi kimya bitəndən sonra üzvü kimya başlayacaqdır. İnşallah üzvü kimyada da eyni şəkildə bölmələr üzrə qəbullardır, modellərdir, quizlərdir, hər bir şey işlənəcək. Və ən nəhayət elementlər kimyasında da eyni şəkildə artıq 6 mayda elementlər kimyasına başlanılacaq. Orada da hər bölmə sonu qəbullar, modellər filan quizlər işlənəcək. Və uşaqlar, artıq 23 mayda bütün proqram bitmiş olacaq. Qalanları isə artıq siz ayrı-ayrı mövzular üzrə işlədiyiniz qəbul modelləri illər üzrə işləyəsiniz və beləliklə 2 iyunda artıq 2014-2015-ci ilin qəbul modelləri kimisə gedə bilər aşağı. Onsuz da mən zaten hamısını işləyəcəm mövzular üzrə. Belə uşaqlar, siz də bizimlə hazırlaşmaq istəyirsinizsə, deməli buradakı görsənən əlaqə nömrəsinə yazaraq dərslərimizə qoşula bilərsiniz. Sağ olun, salamat qalın.